Salam əziz magistral izləyicilərim. Bu gün sizə tələbələrin ən çox səhv saldığı suallardan biri olan to have feilinin nə zaman özünə sualı verir, nə zaman özünə inkar verir və ya nə zaman verə bilmir. Bunlar haqqında biraz video izah eləməyə çalışacağam. İstəyirsiniz gəlin vaxt itirmədən başlayaq. Görək ki, nə zaman to have feili özünə sual verə bilər, nə zaman da verə bilməz və yaxud eyni zamanda inkar verə bilər və yaxud da verə bilməz. Əsas məsələ, biz to have feilini bir neçə yerlərdə görürük. Məsələn, haralarda görürük? Məsələn, have feilini əsas feil formasında işlənə bilər, o halda görə bilərik. Have to modal feilləri var, məsəl üçün, o hallarda görə bilərik. Bundan başqa, have feili bitmiş zamanın içərisində də var və o halda görə bilərik. Yəni, bu üç cür müxtəlif formalar var ki, bu üç müxtəlif formalarda have feili həm özünə sual verə bilir, həm verə bilmir. Gəlmək istəyirsiniz, bir neçə nümunə yazın və həmin nümunələr əsasında sizə izah eləməyə çalışaq. Birinci nümunəmiz, birinci izahımız ondan ibarətdir ki, məsələn, tutaq ki, sadə bir nümunə yazıram. Deyirəm ki, she has some books. Məsələn, onun bəzi kitabları var. Bu formada işlətmişəm. İndi bizə tutaq ki, istəyir ki, bu cümləyə sual verək. Təbii ki, bəzən sual verəndə, həz yenə dediyim ki, bilmirlər, qabağa keçsinlər, normal halda cəmətçi fel qabağa keçir, gözləri yəni öyrəşir ki, həz feli keçsin qabağa. İndi baxaq görək ki, həz feli qabağa keçirmi, yoxsa keçmirmi? Təbii ki, burada keçməz. Niyə keçməz? Çünki burada həz feli əsas feildir. Əsas feildir, yəni mən tələbələrə asan olsun deyə öyrədirəm bu yolla. Burada hal-hazırda bir dənə feil görürsünüz, yəni həzdən başqa görürsünüz, yanında feil yoxdur. Deməli, bu əsas feildir. Əsas feil olduğu üçün adını da görür, əsas feil. Əsas feil belə hökmran feillərdən biridir. Yəni ki, bu heç nə eləməz, bütün hər şey gəlib buna kimsə eləməlidir. Yəni, bir köməkçi çağırmalıdır ki, gəlsin bu köməkçi bunun yerinə bu işləri görsün. Həz feilində hal-hazırda köməkçilər hansılardır? İndiki zamanda həz feilinin köməkçiləri müvafiq olaraq do və yaxud da does-dır. Keçmiş zamanda isə did-dir. Yəni, həz olanda do-la veririk. Həz olanda dazdan veririk, həd olanda isə dinlə veririk. Hal-hazırda burada həz yazdığına görə bizim də sualımız düzəlir dazdan. Olur, daz, şi. Özüm həz feilini yazdım ki, biraz bu istisna ilə diqqət edin. Buradakı es şəkilsi bura getdiyinə görə artıq es şəkilsini oradan almışıq və bu qayda məsdər formaya. Bizim məsdər formamız da nədir? To have, sahib olmaq, malik olmaq verir. Ona görə bu olur, have. İndi some-a da diqqət edin, cümləni yazanda bəzi nüanslar da fikir vermək lazımdır. Mən burada some işlətmirəm, çünki əvəzlik mövzusundan bilməliyəm ki, some təsdiq cümlələrində işlənir normal qaydada. Onun yerinə inkar cümlələrində olur any books. Düzdür, istisna halları var, nə zaman sualda falan da olar. İndi hələ ki, o istisna halları qalsın və yaxud da növbəti, daha doğrusu əvvəlki videolarımızda baxa bilərsiniz, o haqda danışmışam. Oldu bizdə, does she have any books? İnkarını düzəldən də olur, she doesn't have any books. Eyni qaydada. Yəni, bunu səhv yazmanın qaydası nədir? Siz belə has she formasında yaza bilməzsiniz. Bu olmaz. Mümkün deyil, belə yazmaq olmaz. Çünki həzi qabağa kesilmişəmsə, bu deməkdir ki, bu köməkçidir. Bu köməkçidirsə, hansı feylə köməkçi feyl olub? Yoxdur o feylimiz. Ona görə həzi qabağa kesə bilməz. Eyni zamanda, inkarda da hasn't yazılıbsa, bu deməkdir ki, yenə bu köməkçi feyl kimi inkar verib. Yəni, bu köməkçidirsə, hansı feylə köməkçi feyl kimi gəlib? Yoxdur. Bu halda ola bilməz. Deməli, bunun yanında lazım idi ki, hər hansı bir feildən istifadə edək. Bu, deməli, has feilinin əsas feil formasında işlənməsidir. Yəni, have, has və ya da keçmiş zamanda had. Əsas feil kimi işlənəndə, o zaman sual və inkarı müvafiq olaraq do, does, did vasitəsində düzəlir. İndi keçək növbəti bir hissəsində deyək. Buna baxdınız, istəyirsiniz belə çəkilim, lütfən lap skrin edib yada saxlaya bilərsiniz. İndi keçək digər hallarına. İndi həv feillərini biraz modal feillər içərisində görmüşük. Hansı feillərdir? Have to, has to və yaxud keçmiş zamanda had to.
Bəs bunların sualı inkar formaları necə düzəlir? Məsəl üçün, demə də keçmiş yazaq. Biz kitablarımızı tapmalı idik yazmışam. İndi mən baxdım ki, yenə bilmirəm, hədə qabağa keçirimmi, keçirməyimmi, sual mı yazım, nə yazım. Diqqətli oluruq, nəyə fikir veririk? Modal feillərdə, modal feillərin belə bir qaydası var ki, bütün modallar köməkçi fiil kimi getdiklərinə görə özlərinə sual inkar verirlər. Məsələn, can olsun, ought olsun, should olsun, fərqi yoxdur. Hamısı özünə sual inkarı verir. Amma yalnız bu yazdığım 3 dənə modal feil var ki, bunlar özlərinə sual verə bilirlər, nə də inkar verə bilirlər. Bunların da müvafiq olaraq, belə bunları silim, müvafiq olaraq have to da do, has to da does, have to da isə did-lə düzəlir. İndi burada modal kimi çıxış elədiyinə görə mən did-lə də sualımı verirəm. Mübtədamı yazıram. Had to da şey did, artıq idi şəkilçisi ora getdiyinə görə bu yenə qayıdır məsəl formaya, yəni have to-ya. Arxasında olduğu kimi gedir. Ümumi sual vermişəm. İnkar formasında da yenə olur we didn't have to. Arxasında olduğu kimi gedir. Biz kitablarımızı tapmamalı idik. Yəni, buna sual verəndə səhv formalar necə yazırsınız? Məsələn, had qabağa keçirib, belə formalar yoxdur. Məsələn, qısa yazım, burada bitirim. Və yaxud da inkarda hadn't to deyə bir anlayış da yoxdur. Qısa yazıram. Yəni, bunlar səhvdirlər, belə formalar yoxdurlar. Modal fiillər içərisində have to, has to, had to özünə nə sual verə bilmir, nə də inkar verə bilmir. Yəni, onların sual və inkar formaları müvafiq olaraq do, does və did-in vasitəsilə düzəlirlər. Yəni, biz öyrəndik ki, bir əsas feil olanda, bir də modal feil olanda bunlar do, does, did vasitəsilə düzələrək sual, inkar yaradırlar. Heç bir özləri qabağa keçsinlər, inkar yaratsınlar deyə hallara düşmürlər. İndi keçək, bəs nə zaman bunlar özlərinə sual verə bilir, nə zaman inkar verə bilir? Təbii ki, zamanlarda, bitmiş zamanda. Zamanlar mövzusunu əgər bilirəmsə, mən bilməliyəm ki, bitmiş zamanlar istəyir indiki bitmiş, keçmiş bitmiş və yaxud da bitmiş davam edicilər. Bunlar hansı olur olsa fərqi yoxdur. Bitmiş zamanda had fiili, has və yaxud da had fiili özünə sual da verər, inkar da verər. Hər bir formalarda da işlənə bilər. Məsəl üçün, tutaq ki, deyək, nə olsun? This way before. O, bu yolu deyir, əvvəl tapmışdı. İndi mən baxıram ki, found feilin yanında, has-in yanında gördüm ki, bir dənə found feil yazılıb. Deməli, bu bitmiş zamandır. Yəni, bu has, bu da participle formasında, to formasında işlənən feili səhvin ikinci formasıdır. Gördüm ki, bu konkret bitmiş zamanın quruluşudur. Deməli, bitmiş zamandırsa, bizdə birinci gələn has olur köməkçi feil, ikinci gələn isə olur əsas feil. Hə, artıq burada bu köməkçi olduğuna görə nə modaldır, nə əsasdır deyil. Köməkçi olduğuna görə sual da, inkar da özündən düzələr. Yəni, has keçər qabağa. This way before. İnkarı da özündən sonra hasn't, yəni not istəyici yazıla bilər. Tapmamışdı. Gördünüz, sual kimi keçdi qabağa, özündən sual verdi. İnkar kimi də özündən sonra not artırıldı və ya amma yaza bilməmişdik. Çünki orada əsas idi və yaxud da modal idi. Tələbələrə mən asan olsun deyə belə bir qayda öyrədirəm. Məsələn, burada necə feil görürsünüz? Yəni, feil, feilə oxşan bir şeylər deyim. Has deyim, bu bir, yanında da found yazdım, iki. Əgər has-in yanında və yaxud da have-di, have-di fərqi yoxdur. Bunun yanında bir dənə feil gördünüzsə, yəni birbaşa yanında hər hansı bir feil forması görürsünüzsə, bu deməkdir ki, bu bitmiş zamandadır. Yəni, bunu səhv vermir olsa testlərdə. Bu deməkdir ki, bu bitmiş zamandır. Yəni, qısaca bir də topluyum. Has-in yanında feil görürsünüzsə, deməli, bunun özü köməkçidir. Yanında feil varsa, sualı da, inkarı da özündən düzəlir.
Yanında fail yoxdursa, hə, o zaman sualı inkarı bu das deyilə düzəlir. Yəni asan qaydası belədir. Daha belə Lordi də desəm, belə kitab dilini qırağa qoysam, köməkçi əsası falan qırağa qoysam, had feillərinin yanında fail görürsünüzsə, sualı inkarı özündən düzəlir, çünki bitmiş zaman olur. Görmürsünüzsə, yəni yanında fail yox, isim, article, to falan nəsə bir şey görürsünüzsə, o zaman sualı inkarı do, does, did-lə müvafiq olaraq düzəlir. Bugün sizə biraz bu feillər haqqında məlumat verməyə çalışdım. Çünki testlərdə bu müxtəlif yerlərdə düşür. Məsələn, sual inkar cümlələrinin içində düşür, modal feillərinin içində düşür, deyir düzgün sualı və yaxud da düzgün cümləni tapın. Yəni, bir neçə mövzunun əslində bir mövzudur, amma bir neçə mövzunun içində düşə biləcək bir mövzudur. Ona görə istədim ki, bu haqda da biraz məlumata sahib olasınız. Növbəti videolarımızda inşallah görüşmək üzərə. Daha əhəmiyyətli, daha sizə lazım olan mövzulardan xeyli videolar çəkməyə çalışacağam. Gələn dərslərdə görüşmək üzrə. Hələlik.